YouTube kanalımıza abone olun. Tovuz rayonunun Düzqırıqlı kəndində baş verən yol nəqliyyat hadisəsi zamanı xəsarət alanın şəxsiyyəti məlum olub. Reportun qərb mərkəzinin məlumatına görə 3 avtomobilin iştirakı ilə baş verən zəncirvari qəza zamanı nəqliyyat vasitələrindən biri Səriyə Musayevanı vurub. Yaralı xəstəxanaya yerləşdirilib, onun vəziyyətinin kafi olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.